Diallo. Ucu ile hücum oraya ulaşacak Coşkun Biniyev. Ötürmesi. Amadou Diallo uzak mesafeden serbest gol! Çevirdi dışarısını Amadou Diallo. Amadou Diallo. Zerbe imkanı aktarır. Ötürme, tehlike olabilir. Biniyev. Amadou Diallo. Aldattı burada Faysal'ı. Eksten Eksten. Sabah komandası hücumu tehlikeli anlar. Eksten'in ötürmesi. Amadou Diallo gol! Seniyetine yaşlılardan biri yedik. Eksten indi. Topu ondan oğulamağı bacardı. Kapıya zerbe. Kapı trinden kaynan top. Tekrar zerbe. Amadou Diallo'ya. Amadou Diallo. Keçdi orada Turan Akhudova. Amadou Diallo. Kapı karşısına yerle. Diallo. Diallo. Amadou Diallo yaxşı keçdi. Təmkin xəbər. Topun arxasınca qaçır Diallo və Norda ilə arasında mübarizə ama Amadou Diallo sabahın hücumunu davam etdirir. Uzaqdan qapı zərbə, top qapıda da. Sabah hesab açır. Amadou Diallo. Amadou Diallo'ya. Amadou Diallo. Keçdi orada Turan Akhudova. Amadou Diallo. Kapı karşısına yerle ötürmək ama zərbə alıb. Amadou Diallo qarşısını kəsir ama hələ də sabahın hücumu davam edir. Amadou Diallo. Diallo topa çatır. Ivanoviç var irəlidə. Cərimə meydançasında da Ivanoviç. Diallo ötürür Ivanoviç. Diallo sağ cinahda Amadou Diallo. Özü irəliləyir sürətlə. Amadou'nun ötürməsi qapı qarşısına. Zərbə və top qapıya. Burada topu uzaqlaşdırmağı bacardı. Amadou Diallo ilə indi hücuma çıxır. Sabah Amadou öz fizikim. Kuşlu evin ötürməni önü kəsər. Amadou Diallo. Cərimə meydançası daxilindədir. Diallo zərbə vurmaq alır və qapıdır. Diallo hücuma daşıyır. Amadou Diallo. Amadou təmkinə topu qaytarır. Təmkin xəyir. Diallo. Amadou Diallo. Sadəcə soyadlar eynidir. Eksten ve bir... Uzantı topu. Təmkinin ötürməsi. Qapı qarşısında Eksten topu saxladı. Amadou Diallo qapıya doğru zərbə Kamal Bayramov. Kamal bu zərbə. Əli cərimə meydançasında ötürmə gözləyir. Amadou Diallo yerdə və Ruslan Abuşov. Eksten, mərkəzi önənir Eksten, ötürməsi də yaxşı alındı. Amadou Diallo ancaq Anar Nəzirov. Dəyişdi sabah. Məqsədi sahibdən irəli. Amadou Diallo. Amadou Diallo. Amadou Diallo. Hücuma davam etdirir, cərimə meydançasına ötürmə Rəşid Eyyubov.